Bugün Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 140 ili tamam olur. Prezident İlham Əliyevin yubileyin keçirilməsi məqsədilə sərəncam imzaladığı Rəsulzadə haqqında reportajı təqdim edirik. Bu qalibiyyət günəşi qızıl istiqlal zülmü altında inleyen əziz vətənimizdə 1918-28 Mayıs günü yeniden doğacaqdır. Müsəlman Şərqində ilk demokratik respublikanın qurucularından biri Məhəmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Bakının Novxanı kəndində anadan olub. O, siyasi baxışlarına görə gənc yaşlarından Çar Rusiyası rəhbərliyinin davamlı təzyiqlərinə məruz qalır. 1918-ci ilin 28 may tarixində Tiflis şəhərində Azərbaycan Xalq Cumhuriyyəti müstəqilliyini elan edir. Bu müstəqillik 23 ay yaşasa da Azərbaycan dövlətçiliyi adına bir çox ilklərə imza atır. 1919-cu ildə hökumət Parisə sülh konfransına nümayəndə göndərmişdi. Bax, həmin nümayəndənin göndərilməsində orada Azərbaycanın dünyada tanınması, yeni hökumətin tanınmasında, o nümayəndə heyətinin tərkibinin seçilməsində də onun çox yaxından köməkliyi olmuşdu. Çünki o nümayəndə heyətinə elə bizim jurnalistlərimiz, publisistlərimiz, diplomatlarımız salınmışdı ki, xüsusən Əlmərdan Bey Topçubaşov nümayəndə heyətinin sədri idi. Ceyhun Bey Hacıbəyli bir jurnalist kimi, bir tərcüməçi kimi ora salınmışdı. Yəni görülən bütün bu işlərdə Məhəmməd Əmin Rəsulzadənin çox yaxından köməkliyi olmuşdu. Cumhuriyyətin süqutundan sonra da Rəsulzadə öz yolundan dönür və fəaliyyətini xaricdə davam etdirir. Məhəmməd Əmin Rəsulzadə 71 il ömür sürmüş və çox zəngin bir irs qoyub gedib. Təbiidir ki, onun qoyub getdiyi birinci irs Azərbaycan dövlətidir. Azərbaycanın müstəqilliyidir, Azərbaycanın istiqlalıdır. Məhəmməd Əmin Rəsulzadə bu istiqlal mücadiləsini müxtəlif ölkələrdə yürüdüb. Azərbaycanda, İranda, Türkiyədə, Polşada, Fransada, Almaniyada bu ölkələrin hər birində Məhəmməd Əmin Rəsulzadə zəngin irs qoyub gedib. Burada kitablar çap edib, jurnallar, qəzetlər nəşr etdirib və Azərbaycan uğrunda, Azərbaycanın azadlığı uğrunda mübarizə aparıb. Milli istiqlala malik olmayan bir millət hürriyyət və mədəniyyətini də hiss edə bilməz. İnsanlara hürriyyət, millətlərə istiqlal fikrini həyatının son günlərinə qədər səsləndirən Rəsulzadənin son günü 1955-ci il 6 mart tarixi olur. Türkiyənin paytaxtı Ankarada dünyasına dəyişən şəxsiyyət əsri məzarlığında dəfn edilir. Məzarının üzərində bir kərə yüksəlib bir daha enməyəcək olan Azərbaycan bayrağı hər daim dalğalanır. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Sərxan Abbasəliyev, Şamu İsmayılov, Vasif Miradəmoğlu, Südabə Sabirqızı, Ayır Bəxəbər.